Dəyərli xanımlar, sizi kanalımdan salamlayıram. Bugün çox ləzzətli, deməli, şəkər çörəyi dadında peçenyalar hazırlamışam. Hazırlama qaydasını sizlərlə bölüşürəm. Deməli, əvvəlcə bizə lazımdır burada 100 qram yağ. Təbii ki, kərə yağı olsa daha ləzzətli alınar. Mən burada kərə yağından istifadə elədim. 1 stəkandan başı bir barmaq aşağı şəkər tozu. Qramla desə 150 qram şəkər tozu. Yağla şəkər tozunu qarışdırıram. Yağ otaq temperaturunda olsa daha yaxşı. Lakin mən soyuducudan təzə çıxartmışam. Biraz yağ möhkəmdir. Olsun, yenə də problem deyil. Deməli, yağla şəkər tozunu yaxşı-yaxşı qarışdırıram. Daha sonra üzərinə 2 ədəd yumurta, yəni yumurta ağlı sarılı bütöv şəkildə 2 ədəd yumurta, 1 paket qabartma tozu, 1 paket də vanil. Yenə bunları qarışdırıram, tam yumurta, yağa tam qarışana qədər yaxşı-yaxşı qarışdırıram. Daha sonra üzərinə un əlavə edirəm və biraz da dada görə az-maz duz əlavə edirəm. Bu formada qarışdırdıqdan sonra 3 stəkan üzərinə un əlavə edirəm. Burada qramla desək 400 qram undur. 3 stəkan stəkan ölçüsü ilə 3 stəkandır, 200 qramlıq stəkan. Amma qramla 400 qram. Və biraz duz əlavə edib qarışdırıram, xəmiri yoğururam. Yəni sizin un, əziz xanımlar, ola bilər bir qaşıq artıq əksik olsun. O da yumurtanın böyüklüyündən, kiçikliyindən asılıdır. Mən burada orta razmerdə, orta ölçüdə 2 dənə yumurta işlətmişəm və 400 qram un bəs eləyib. Çalışın ki, unu çox artıq qatmayın ki, xəmir sərt olmasın. Yəni peçenyalar yumşaq alınsın, quru alınmasın. Belə yumşaq, qəşəng yağlı xəmir alınır. Tam xəmiri yoğurduqdan sonra deməli forma verib listə yığıram. Listə əvvəlcə yağlı kağız sərmişəm. Ən rahatı budur, yəni yağlı kağızın üzərində bişirmək. Burada peçenyaları mən yumru formada, yəni şəkər çörəyi formasında hazırlayıram. Ölçüsü də o boyda, elə ölçüsünü o boyda hazırlayıram. Siz istəsəniz ölçüsünü biraz kiçik və yaxud başqa formada, nə bilim, yayıb peçenya kəsən formalar var. O forma ilə də kəsə bilərsiniz. Və yaxud aypara formasında fərqi yoxdur. Mən şəkər çörəyi formasında hazırladım. Həm böyüklüyünü, həm demək olar ki, formasını da hazırlayıb yığıram listə və burada bir daha göstərim. Eynən şəkər çörəyini nə formada fırladırıqsa ovucumuzun içində, həmən formada bu şəkildə fırladıram və xəmirin üzərindən biraz yastıladıram. Çox yox, yəni biraz yastıladıram. Çox yastılatsanız nazik olar, peçenya quru alınır. Hazır olandan sonra, forma verəndən sonra 170 dərəcəli sobada, yəni əvvəlcədən qızdırılmış sobada qoyuram bişir. Burada sizə göstərirəm. Deməli, bişdikcə həm həcmi böyüyür, yəni diqqət edin burada. Ara məsafəsində biraz aralı saxlayın ki, bir-birinə yapışmasın. Həm böyüyür, şişir, həm üzərində çatlar əmələ gəlir və bu çatlar özü xüsusi bir gözəllik verir bu peçenyaya. Belə də olmalıdır. Bizim peçenyalar hardasa 18-20 dəqiqəyə hazır oldu. Əziz xanımlar, bax, peçenyanın deməli üst qatı qızarmayıb. Alt tərəfi qızarıb bu formada, yəni üst tərəfi isə açıq rəng qalıb. Yəni diqqət edin ki, yəni narahat olmayın da, peçenyanın içi də bişir onda. Həm çəkisi də yüngüldür, yüngüllüyündən bilinir ki, bişib. Yəni üstünü çox çalışın ki, qızartmayın, quru olmasın. Bu formada hazır olub bizim peçenyalar, çox gözəl, ləzzətli. Ətri o qədər gözəl gəlir ki, eynən sırf bizim Azərbaycan mətbəxinə aid olan şəkər çörəyinin dadında, ətri də həmən ətirdə bir peçenyadır. Soyuduqdan sonra servis edib süfrəyə verirəm. Dəyərli xanımlar, bu videonu yaxınlarınıza göndərə bilərsiniz və sizin üçün adi hal olsa da mənim üçün çox böyük önəm kəsb eləyir. Sizin burada həm dəstək olmağınız, həm rəyləriniz. Odur ki, bəyəndinizsə bəyənmə düyməsinə toxunmağı unutmayın. Bizim evdə bu peçenyanı çox bəyənirlər. İnşallah siz də hazırlasanız, əminəm ki, çox bəyənəcəksiniz. Öncədən sizə təşəkkür eləyirəm izlədiyiniz üçün.